Action! Всем благодарю. Уже некоторые через 3-4 месяца мы будем участвовать в Украине. Хочу к Меладзе программе. Поэтому уже несколько дней осталось, я уже ухожу из Азербайджана. Я благодарю во всем то, что кто меня поддержал. Благодарю ребятам всем вас. Спасибо за все. Ну все. Хорошо закончить. Камера сейчас есть? Мен özellikle demesler diye bugün bizim benim hayatımda ilk klipim oldu. İngilizce'de ifade All of Me. Bugün bunu hayat yerine çaktırdık. Burada emeği geçen bütün herkese, bütün köməkli insanlara her birine büyük teşekkürümü bildiririm. Öncelikle uşaqların adlarını deyirdim. Rejissor, operator bizim qardaşımız, montajda hər üzrə Raul və İsa İsayevin əlindən gələn editlər mənim üçün onlara böyük təşəkkürümü bildirirəm. Raul Balıcayeva, İsa İsayevə, senariyo görə, düzülüşə görə, buradakı piyanoya əl qatdığı üçün Şəmsəddin Quliyevə böyük təşəkkürümü bildirirəm. Maşında çəkin səhnələrinə görə Qədir Məmmədova, Temur Musayeva, hər birinə öz böyük minnətdarlığımı bildirirəm və ən başdakı Mədəniyyət evinə böyük minnətdarlığımı bildirirəm, bizə çəkin üçün icazə verdiklərinə görə. İnşallah bu qaqda da bizim bir neçə günümüz qalıbdı. İnşallah böyük bir yarışmaya gedirik Moskvaya. İnşallah mənim çıxışımla, belə deyəsəm, bacardığım şey əlimdən gəldiyi üçün eləyəcəm. İnşallah orada özümü bacardığımı göstərəcəm. Allah qoysa hər şey bizim istədiyimiz kimi olar. Uşaqların əziyyəti yerə düşməz. İnşallah bizi böyük uğurlar gözləyir gələcəkdə, qabaqda. Yenə də hər kəsə böyük minnətdarlığımı bildirirəm. İnşallah bizi təqib edin. Yaxşı, hər şey əlimizdən gəldiyi üçün eləyəcəyik. Çox sağ olun, minnətdaram.